Siyasi partiya rəhbərlərinin Qarabağa 4-cü səfəri. Bu dəfə istiqamət Zəngilanadır. Səfərdə 40 siyasi partiyanın 46 nümayəndəsi təmsil olunur. Həmçinin 6 politolog, siyasi şərhçi və 19 jurnalist iştirak edir. Təbii ki, 30 illik işğaldan sonra bu bölgədə istənilən bərpa mina təmizləmə işindən başlayır. Elə buna görə də ilk dayanacağımız Cəbrayıldır. Səfər iştirakçılarının Cəbrayılda diqqətini ən çox düşmən tərəfindən bastırılan minaların zərərsizləşdirilməsini izləmək və bu prosesdə mina axtaran itlərin iştirakını görmək çəkdi. Düşmənin mina bastıraraq öldürməyə çalışdığı torpaqlarımıza bizim qayıdışımızla həyat geri dönür. Siyasi partiya rəhbərləri də bu prosesin bir parçası olmaqdan məmnun görünürlər. Biz həyata keçirilən tədbirlərin mahiyyətini gördük. Eyni zamanda erməni vandallarının Azərbaycan ərazilərində törətdikləri vandalizm aktlarının şahidi olduq. Dağıntıların miqyası yoxdur. Eyni zamanda Azərbaycan həyata keçirdiyi qurucu bərpa işlərinin də miqyası yoxdur. Zəngilan rayonu, Azərbaycanda ilk ağıllı kənd olan Ağalı kəndi. Bayrağımızın dalğalandığı bu torpaqlar artıq çiçək açır. Səfər iştirakçıları da gördükləri mənzərədən heyrətlənirlər. İnzibati binalarda və təhsil müəssisələrində yaranan şəraitlə tanış olduqdan sonra isə iştirakçılar maraqlananlar yaşadılar. Səfər iştirakçıları Ağalı kəndində yaradılan Dövlət Xidmətləri Mərkəzi, Azərpoçt Məhdud Məsuliyyətli Cəmiyyətinin rayon şöbəsi, Asan Xidmət, Dost, Kiçik və Orta Biznesin İnkişafı Mərkəzi ilə tanış olub, onlar barədə ətraflı məlumat əldə etdilər. 30 ildən sonra görürük ki, Azərbaycanın bütün siyasi partiyaları vətəndaş birliyindən, vətəndaş əmrəyliyindən danışırlar. Bu, onsuz da bizim gündəlik elə təbliğat işimizdir. Siyasi partiya rəhbərləri bu torpaqlara hər səfərlərində bərpa işlərinin necə intensivləşdiyinə şahid olurlar. İndi onlara qalan gördüklərini bütün dünyaya çatdırmaqdır. Fidan Şakirqızı, Rəksana Nəzirova, Etibar Qurbanov, İTV Xəbər.